Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Böyük Quruluş Partiyasının sədri, həmçinin Milli Məclisin deputatı Fazil Mustafadır. Biz onunla ölkədəki, cəbhədəki durumdan danışacağıq. Xoş gəlmişsiniz, Fazil Bey. Xoş gəldik. Əvvəlcə soruşaq ki, Azərbaycan və Ermənistan prezidentlərinin Viyana görüşü hansı nəticələrlə yekunlaşdı? Bir deputat kimi, bir millətvəkili kimi qənaətləriniz nədir? İlk öncə onu qeyd eləyək ki, bu görüşdə istər Rusiya, istər Amerika Birləşmiş Ştatları, istər Avropa Birliyi səviyyəsində ən yüksək təmsilçilərin yer alması və bunun daha çox həmin dövlətlərin ATƏT Minsk qrupunun həmsədrləri statusunda problemə daha çox müdaxiləsinin şahidi olduq. Yəni, burada top yalnızca iki prezidentin üzərinə ötürülmədi. Bilavasitə onların da məsələyə müdaxiləsi ilə müəyyən aldığımız məlumatlara görə hətta sürpriz sayıla biləcək müəyyən təşriflər səsləndirildi. Bu görüşlər hər halda 2 aprel, 2-5 aprel tarixlərində baş verən hadisələrdən sonra o gündəmə gəldiyinə görə artıq burada tərəflər daha rasional problemə yanaşma üslubunu göstərmiş oldular. İstər Azərbaycan Respublikasının prezidenti, istər Ermənistan prezidenti daha çox real vəziyyəti nəzərə alaraq burada demək taktiki müəyyən tələblərini və müəyyən problemlərə baxışlarını ortaya qoydular. Azərbaycan tərəfi güzəştə getməyəcəyini 2-5 aprel tarixli hadisələrlə göstərdi ki, həm sərt yola belə əl atmağa hazırdı, çünki torbağın işğalı ilə razılaşma fikrində deyil. Ermənistan tərəfin isə bir qədər yumşallığı hiss olunmağa başladı, çünki aldığı zərbələrdən müəyyən dərəcədə nəticə çıxarmış kimi görünür və hər halda problemin hərbi yolla həlli ritorikasına çox üstünlük vermirlər. Burada daha çox Rusiya tərəfindən Kazan prinsiplərinin gündəmə gətirilməsi müşahidə olunurdu. Orada çünki səsləndirən fikirlər Kazan prinsipləri deyilən 5 rayonun qaytarılması, 2 rayonun statusuna sonra baxılması, Ermənistanla Qarabağ arasında koridorun saxlanması və bir neçə ildən sonra, qaçqınlar qayıdandan sonra referendumun keçirilməsi. Hələ ki, bu məsələ üzərində bir anlaşma yoxdur, amma bu növbəti görüşün təyin olunması ona ümid verdi ki, beynəlxalq güclər, Rusiya, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı məsələnin müzakirə yolu ilə daha da dərinləşməsinə maraqlıdırlar. Amma hər iki tərəf atəşkəs sazişinə, 94-cü ildə imzalanan sazişə sadiq olduqlarını açıqladılar. Həmçinin bildirildi ki, məsələn, Minsk qrupu açıqlama bəyanat yaydı ki, tərəflər müəyyən öhdəliklər götürüblər üzərlərinə. Bu, elə atəşkəslə bağlı öhdəliklərdir. Sonra əsirlərin qaytarılması ilə bağlı, için düşənlər barədə məlumat mübadiləsi və başqa məsələlərdə nəzərdə tutulan ATƏT-in həmsədrlərinin bu bölgəyə səfəri və orada müşahidə missiyasını həyata keçirməsində müəyyən onlara şərait yaradılması və bu kimi xarakterli məsələlərdə müəyyən öhdəliklər nəzərdə tutulur. Amma hansısa bir ciddi bir müqavilə bağlanmadığına görə mövcud vəziyyətlə bağlı hər kəs üzərinə düşəni yenidən davam etdirəcəyini, bu öhdəliyi davam etdirəcəyini bəyan elədi. Amma atəşəs olduğu şəraitə baxmayaraq dəfələrlə Ermənistan tərəfindən atəşəsin pozulması halları müşahidə olduğuna görə bu inandırıcı görünmür ki, bu 94-cü yeni atəşəsinə tam şəkildə əməl olunacaqdır. Amma bütövlükdə bu dəfəki Viyana görüşündə situasiya daha çox Azərbaycanın aprel hadisələrində atdığı addımların təsiri fonunda daha çox özünü bir özə verirdi. Yəni, bu da Azərbaycanın müəyyən üstün mövqeyini nümayiş etdirirdi. Çünki ermənilərə hər halda maraqlı bir dərs verilmişdi ki, istənilən vaxt Azərbaycan hərbi yolla müəyyən özü üçün lazım olan hədəfləri yaxud da qarşına qoyduğu məqsədləri yerinə yetirə bilər. Bu illər ərzində Dağlıq Qarabağ münaqişəsindən bağlı 50-dən çox görüş keçirilib prezidentlər arasında. Fazil bəy, sizcə nədən bu görüşlər nəticəsizdir? Bu görüşlər ona görə nəticəsizdir ki, bu görüşləri təşkil edən dövlətlərin bu problemin həlli ilə bağlı maraqları fərqli olubdur. Yəni, bunlar həll eləmək istəyiblər, amma bunu Ermənistanın xeyrinə həll eləmək istəyiblər, işğalçı kimi tanımadı. Amma indi yeni bir reallıq yaranıb ki, Ermənistanın işğalçı kimi tanımasan,
problemin həllində hər hansı bir şəkildə irəliləyiş əldə olunmayacaq. Çünki birinci işğalçı ölkə tutduğu ərazilərdən çıxmalıdır. Ona görə də burada indiyə qədər olan görüşlərdə dövlət siyasətləri necə dəyişməmişdirsə və məsələnin həllinə təsir göstərmirsə, indi də elədir. İndi də Amerikanın dövlət siyasəti hələ Ermənistanı dəstəkləmək üzərində qurulub, Rusiyanın qurulub, Avropa Birliyinin qurulub. Dəstəkləmək deyəndə nə deyirlər? Onlar Azərbaycanı demirlər ki, bu torpağı işğal olunmayıb. Amma kim işğal eləyibdir və ona niyə sanksiya tətbiq eləmirik, bunu demirlər. Ona görə də bu elə birbaşa Ermənistanı neytral qalmaq bu məsələdə Ermənistana tərəf çıxmaq deməkdir. Onlar əslində bəziləri öz neytral görüntüsü ilə belə işğalçını stimullaşdırıblar. Ona görə də bu məsələnin 50 görüşün heç bir nəticəsi olmayıb. İndi bu görüşün də nəticəsi olacağına ümid böyük deyil. Amma böyük güclər Rusiya və Amerika tərəfindən hansısa bir konkret layihələr, təkliflər ortaya qoyularsa və tərəflər üçün bu əlverişli olarsa, hər halda bu yeni situasiyanı yarada bilər. Sizcə hələ də Rusiya həlledici faktordur mu? Daha digər dövlətlərdən daha çox həll üstünlüyə malikdir. Əlbəttə, Rusiya bölgədə bölgəyə yaxındır birinci növbədə. İkinci bölgədə resursları güclüdür. Üçüncü Ermənistanda hərbi bazası var və Ermənistan iqtisadiyyatının da xeyli hissəsi Rusiyanın əlindədir. Azərbaycanda da təsir imkanları var. Yəni xüsusilə də Rusiyada çalışan azərbaycanlılar 2 milyona yaxın azərbaycanlı faktoru. Sonra bölgədə bütövlükdə güc istifadəsi ilə bağlı müəyyən təhlükə yaratması hər halda Rusiyanın bu bölgədə Amerika Birləşmiş Ştatlarından daha böyük təsir gücünə malik olduğunu göstərir. Aprel döyüşlərindən əvvəl, bir qədər əvvəl Rusiya prezidentinin köməkçisi bildirmişdi ki, münaqişə tərəflərdən, yalnız hər iki tərəfdən asılıdır. Yəni, kənar dövlətləri bir qırağa qoymuşdu. Amma aprel döyüşləri göstərdi ki, Rusiya neytral qala bilmədi. Sizcə yenidən əməliyyatlar başlayarsa, Rusiya neytrallığını qoruyacaq, yoxsa hansısa bir tərəfə stavka edəcək? İndi bu məsələdə Rusiya neytrallığını qorumadığına görə elə indiyə qədər də Dağlıq Qarabağ problem olaraq qalır. Bunu kimisə tərəflərin üzərində yıxmaq absurddur. Çünki tərəflər problemi həll eləyə bilər. Hətta ermənilərlə masa arxasına oturub həll eləmək olar, əgər Rusiya icazə versə. Rusiya ümumiyyətlə Ermənistanın hər hansı bir şəkildə qərb proyektinə, qərb layihəsinin bir ünsürünə çevrilməsinə maraqlı deyil. Və Rusiya ona görə də Ermənistana həm iqtisadi cəhətdən, həm hərbi cəhətdən tam bir asılılıq modeli gətiribdir. Və belə bir şəraitdə tərəflər biri müstəqil iradə ortaya qoya bilən Azərbaycan, digəri isə Rusiyasız heç bir addım atmayan Ermənistan. Nəyə razılığa gəlmək olar? Heç bir şey. Burada demək, biz onda Ermənistandan çox Rusiya ilə danışıq aparmağa məhkumuq, çünki problemin həlli daha çox Rusiya ilə bağlıdır. Rusiyanın dəstəyini çəksə, bir gün içində Ermənistanın daşı daş üstünə qalmaz. Yəni, bunu hər kəs bilir. Sizcə aprel döyüşləri ərəfəsində onun sonucu olaraq Azərbaycan atəşkəsə məcbur edildi, yoxsa dövlət olaraq özü addım atdı? Yox, mənim fikrimcə bu məsələdə təbii ki, Rusiyanın susqunluğu pozması atəşkəs məsələsində təsirini göstərdi. Çünki Azərbaycan normal irəliləyir, hücum və müəyyən strateji təpələr ələ keçirilir və birdən-birə dayandırılır. Bu səbəbi Rusiya ilə bağlıdır çox güman ki, çünki Rusiya müəyyən dərəcədə belə bir tələb qoyarsa, Azərbaycanı çətin vəziyyətdə qoya bilir. Yəni ki, hücum elədiyi vaxtı Rusiya ermənilər tərəfindən daha fərqli bir aktivliklə Azərbaycana zərər vura bilər, müəyyən həmlələr edə bilər. Ona görə də Azərbaycan bu faktoru mütləq nəzərə almalıdır. Və bu məsələdə də çox güman ki, Rusiyanın biraz o sərt tonu öz təsirini göstərmiş oldu. Rusiya qoşunlarının sülh məramlı adı ilə bölgəyə yerləşdirilməsi də müxtəlif aspektlərdə müzakirə olunur. Sizcə bu nə dərəcədə realdır? Üstəlik, Rusiya bu addımı atarsa Azərbaycan ona etiraz edə biləcəkmi? Yox, Rusiyanın bu addımı atma ehtimalı təbii ki var, amma Azərbaycan hər hansı bir şəkildə bu düşüncəni yaxına buraxması doğru deyil. Ümumiyyətlə, Rus hərbi bazalarının, bir Rus əskəri hansısa bir qruplaşmasının Azərbaycan ərazisində olması yol verilməzdir. Bilirsiniz, biz hər zaman bunu vurğuluyuruq. Torpaqların bir qisminin itirilməsi hələ müstəqilliyin itirilməsi demək deyil. Amma Rus qoşununun Azərbaycanda olması müstəqilliyin itirilməsi üçün real təhlükədir. Məsələn, ölkə prezidentinin Qəbələ RLS-i diplomatik yolla Azərbaycanda saxlaması və sonuncu Rus əskərinə qədər oranı tərk eləməsi
hər halda müsbət məqamlardır. Yəni biz görülən indiyə qədər keçilən mərhələdə ən yüksək, ən maraqlı bir epizodlardır. Və biz Rus qoşununun hər hansı bir ad altında Azərbaycana gəlməsinə yol verməməliyik. Bu birbaşa Azərbaycanın işğalına səbəb ola biləcək bir addımdır. Biz Qarabağı qazanaq deyə qazanmaq istərkən həm Qarabağı itirə bilərik, həm də Azərbaycanın müstəqilliyini. Bu təhlükə. Elə onu soruşacaqdım. Bəzi ekspertlər bildirirlər ki, müəyyən rayonların qaytarılması müqabilində Azərbaycan bu şərtlərlə razılaşa bilər. Yurana qaytarılması məsələsi vacibdir və bunu eləməlidirlər ermənilər. Amma Azərbaycan Dağlıq Qarabağda referendum keçirməsinə normal yanaşır. Amma qaçqınlar hamısı dönəndən sonra ermənilər və azərbaycanlılar arasında. Amma azərbaycanlılar oradan didərgin salınıb başqa regionlara paylaşıblar və ona görə də onların bir kompakt bir vəziyyətə gəlməsində problem var. Amma hər halda bu məsələdə hesab edirəm ki, bu bütövlükdə biraz kompleks baxılmalıdır ki, Dağlıq Qarabağ naminə müstəqilliyə xələl gətirən hər hansı bir addıma gedilməməlidir. Biz Qarabağı hərbi yolla da olsa 5 il sonra, 10 il sonra alacaq. Amma müstəqilliyimizin müəyyən bir itkisini geri qaytarmaq mümkün deyil. Yeri gəlmişkən, əksər ekspertlər bildirirlər ki, münaqişənin dinc yolla, danışıqlar yolla həlli mümkün deyil. Yalnız torpaqlar hərbi yolla azad edilə bilər. Fikirləri bölüşürsünüzmü? Yox, fikirləri bölüşməm. Çünki heç nə istisna olmur diplomatiyada, siyasətdə. Ola bilər ki, demək, biz sadəcə iqtisadi təsir vasitələrindən, hərbi təsir vasitələrindən istifadə edərək Ermənistanı bu xəstə və güzəşsiz mövqeyindən geri çəkilməyə vadar eləyə bilərik. Mən buna ümidim var. Amma müharibə hazırlığı da yüksək səviyyədə getməlidir və müharibə artıq 18 yaşlı əsgərlə, 20 yaşlı əsgərlə yox, peşəkar ordu ilə aparılmalıdır və uğurun da əsas demək, leitmotivi bu ola bilər. Fazil bəy, hərbi üstünlük aprel əməliyyatlarında Azərbaycanın tərəfində idi. Üstünlük bizdə idi, amma qəfildən atəşkəs qərarı verdi. Əməliyyatları dayandırmaq əmri verdi Ali Baş Komandan. Bu qərar yanlış idi mi? Yox, bu qərar yanlış deyildi. Qərar taktiki bir qərardır. Yəni, bir hücum edirsən, müəyyən deyək ki, maniyələrlə rast gəlirsən, müqamətlə rast gəlirsən, elə bu töküb hamını məhvə sürükləmək olmaz ki. Müəyyən dövrdə bir həddə qədər hücum elədi, sonra müəyyən təzyiqlər başlayan kimi bunu dayandırdı. İndi bunun adı nə qoyurlar qoysunlar, Azərbaycan tərəfi dayandırdı, ya birinci kim dayandırdı, bizim üçün bu önəmli deyil. Önəmli olan iradədir. Ölkədə artıq dövlət rəhbərliyi səviyyəsində Qarabağın azad olunması kimi bir siyasi iradə var. Yəni, ona görə də bunun qalıcı olmasına çalışmaq lazım ki, bu zaman-zaman kimsə adamlar bir-birini əvəz eləyə bilər, kimsə prezident ola bilər, kimsə başnazir ola bilər, dəxli yoxdur. Amma müəyyən sistemi anlaması hamısının vacibdir və biz daha çox Qarabağa yaxınlaşdıqca ərazi baxımından Qarabağı özümüzə daha çox yaxınlaşdıra bilirik. Yəni, çünki ermənilərin də yaşayış səviyyəsi xeyli aşağıdır və bu da öz onların sosial həyatlarının təsirini göstərir. Bu baxımdan da bunu izah eləmək ki, bu hansısa bir problem yarada bilər ya başqa cür yanaşmaq məncə doğru deyil. Biz çalışmalıyıq ki, bütövlükdə hərbi yolun üstünlüklərini özümüz üçün anlayaraq bir ciddi bir peşəkar ordu hərəkatına başlayaq. Bu gecikibdir. Bu, bugün artıq son hadisələr, aprel hadisəsi göstərdi ki, bu dağlıq bölgədə, bu relyefdə, bu coğrafiyada başqa cür mübarizə aparma imkanı məhdud. Fazil bəy, Azərbaycanın dövlət başçısının, işğalçı Ermənistanın dövlət başçısının xahişi ilə atəşkəsi, hərbi əməliyyatı dayandırılması nə demək idi bəs? Yəni, belə ekspertlər güman edirlər ki, bu Azərbaycanın hələ də çəkinməsi və güzəşdə gedən tərəf olmasının sübutudur. Yox, burada Ermənistanın xahişi əsas deyil, burada Rusiyanın nə düşündüyü əsasdır. Ermənistan xahişi ilə Azərbaycan heç vaxt bunu dayandırmaz. Əgər söhbət Rusiyadan müəyyən təzyiqlər olursa, onda buna hər halda normal yanaşılmalıdır. Çünki hər kəsin öz gücü var, bölgədə hər kəsin öz marağı var. Biz gücümüz çatanda savaşırıq, gücümüz çatmayanlarda ən azı döyülməmək və savaşmamaq üçün çalışırıq.
Sizin partiyanızda vəziyyət necədir, Fasil bəy? Məsələn, kənardan siyasəti təhlil edənlər bildirirlər ki, sizdən başqa tanınan sima partiyada azdır. Partiyada ümumiyyətlə isimlərin tanınması üçün ölkədə demokratik seçki mühitinin yayğın olması lazımdır. Məsələn, partiya proqramı ilə demək, proporsional seçki olmalıdır ki, partiya özünün öndə gedən 10-15 adamını tanısın cəmiyyətə. Bu yoxdursa, elə sosial şəbəkədə ayrı-ayrı insanların aktivlik göstərməsi hələ yetərli sayılmır. Ona görə də bizdə klassik partiya quruculuğu modeli yoxdur Azərbaycanda və olan partiyalarda demək, daha çox marjinal bir çevrədə fəaliyyət göstərirlər. Amma bizim partiyanın fəaliyyəti davam edir. Biz iyun ayının 4-də partiyanın növbəti qurultayı olacaqdır. Qurultayda partiyanın yeni fəaliyyət proqramı qəbul olunacaq. Sədr seçkisi olacaq mı? Sədr seçkisi olacaq. 4 ildən bir bizdə olur. Bu qurultayda yəqin sədr seçkisi də gündəlikdə olacaq. Sizdən başqa sədrlik iddialı var mı partiyada? Onu bilmirəm. Yəqin ki, seçki vaxtı kimsə namizədliyini verə bilər. Bəs 2018-lə bağlı planlarınız nədir? 2018-də bilirsiniz, siyasi partiyaların hamısı mövcud seçkilərdə, hətta seçkilərin gedişi xoşumuza gəlib-gəlməkdən asılı olmayaraq, mütləq iştirak eləmək lazımdır. Mənim siyasi düşüncəm budur ki, heç bir prosesdən kənarda qalmaq olmaz. Hətta xoşuna gəlməyən bir prosesdə belə öz mövqeyinlə, öz sözünlə ən azı müqavimət göstərməyi bacarmalısın. Əgər xoşun gələn mühitdirsə, orada özünün məntiqli və doğru mövqeyinlə yenə də bir proseslərin irəli aparılması üçün fədakarlıq etməlisin. Çünki hər bir kəs özünün üzərinə düşəni etsə, Azərbaycanın bu qədər problemi qalmaz. Ölkə müxalifətinin son aylar, son illər apardığı mübarizəni, siyasəti necə qiymətləndirirsiniz? Hələ də bu siyasət apardığı bir mübarizədən daha çox ölkə müxalifətini əslində siyasi mübarizənin ya deyək, siyasətin özü aparır. Onlar nəyisə aparmırlar. Çünki uzun müddətdə hər hansı bir şəkildə aksiya keçirmək imkanı olmayan, hər hansı bir şəkildə sosial şəbəkədən kənarda bir fikir cəmiyyətə geniş bir, hamını əhatə edə biləcək bir fikrin aşılanmaması və başqa məsələlər onu göstərir ki, bu məsələ burada müxalifətin kifayət qədər boşluqları var və hakimiyyət də gücləndikcə müxalifət zəifləməyə başlayır. Bunun özü bir təhlükəli tendensiyadır. Çünki maddi imkanlar, sonra demək, üzvlərin müəyyən dərəcədə təcrid olunması iş həyatından, başqa sahələrdən müəyyən problemlər yaradır. Bunu çünki həmən demək, dövlət rəsmiləri özləri də qeyd edirlər ki, bu o qədər də effektli yol deyil. Müxalifət güclü olmalıdır. Müxalifət güclü olması üçün parlament müxalifəti birinci növbədə güclü olmalıdır. Çünki parlamentdə debatında ən azı cəmiyyətin narahat edən məsələlərin səslənməsi insanları ən azı bir təsəlli olaraq ayaqda saxlayır. Bəzi ekspertlər bildirirlər ki, Azərbaycanda demokratiyanın getməsi, müxalifətin daha da zəifləməsi radikal dinçilərin meydana çıxmasına və həmin sahəni tutmasına səbəb ola bilər. Bu versiyaları bölüşürsünüz? Yox, bu versiyaları bölüşmürəm. Azərbaycanda dindarlar kifayət qədər əqli səlim insanlardır. Azərbaycanda sadəcə dindar kateqoriyasını iki yerə ayırmaq lazımdır. Bir, Azərbaycana bağlı dindarlar, bu istər siyasi, şiəsi, sünnisi olsun, dövlətçilik düşüncəsi ilə dini baxan və dini də öz şəxsi həyatının bir məsələsi kimi anlayan insanlar var. Bir də var ki, xarici ölkələrdən yönləndirən işlərlə, məsələn, İrandan onlarla müştəyit var ki, burada agentura şəbəkəsini qurublar və böyük əksəriyyətdə onu təqlid edirlər. O sabah desə ki, İran axı ermənilərə dəstək verir və Əhlibeyt cəmiyyətində rəhbər bildirdi ki, biz Farsdan iki millət bir dövlətik. Və belə bir durumda demək, bu qüvvənin Ermənistana münasibəti bəlli. Amma hər hansı bir müştəhidlər tərəfindən ermənilərin bizim dostumuz olduğumuz, onlara ateş açmanın lazım olmadığını söylənsə, xeyli müəyyən onu təqlid edən adamlar bunu etməyəcəklər, döyüşməyəcəklər. Budur problemin kökündə. Ona görə də istər Səudi Ərəbistandan, istər İrandan, istər başqa ölkələrdən hər hansı bir şəkildə dini qayda və qanunların gətirilməsi yol verilməzdir və Azərbaycan qanunvericiliyi də eyni zamanda müvafiq qurumlar da buna qarşı mübarizə aparırlar.
Fazil bəy, sizin BAXJP Aydınlar Partiyasından birgə bir blokda birləşəcəyiniz barədə məlumatlar yayılır, yaxud da bildirilir ki, bu üç partiya bir partiya şəklində birləşəcək. Həmin məlumatlar nə dərəcədə doğrudur? Yox, əsaslı deyil. Çünki elə bir zərurət yoxdur və dünya görüşsə düşüncəcə də bir-birindən xeyli fərqli yanaşmaları var problemlərə, proseslərə, hadisələrə. Ona görə də bu mümkün deyil. Son olaraq soruşaq, əgər qurultayda sədr seçilməsəniz, nə ilə məşğul olacaqsınız? Açığı, feilin şərt formasında hər hansı bir məsələni siyasətdə çözmək olmur. Qurultayı gözləyək, qurultayda biz yəni real gücümüzə dayanaraq seçicilərin qurultayda iştirak edən insandan səsini alacaq. Amma əsas odur ki, vizyon olaraq Azərbaycan cəmiyyətində kimlə ilə birləşmədən belə normal bir düşüncə axınını Azərbaycana gətirmək və müəyyən dərəcədə siyasi münasibətlərin etik çərçivədən kənara çıxmamasını təmin etmək düşüncəsi ilə biz bugün siyasi mühitin içindəyik. Ümid edirəm ki, yəni bizim onsuz da siyasətdə olmasaq da elmi və başqa demək fəaliyyətlərimiz var ki, onu kompensasiya eləmə imkanımız var hər halda. Şərtdən söz düşmüşkən, bugünlərdə Ayaz Mütəllibov müsahibələrinin birində bildirib ki, əgər 14 mayda hakimiyyətdə qalsaydı, bu itkilər olmayacaqdı. Siz də Elçi bəy komandasının bir üzvüsünüz. Fikirləri bölüşürsünüz? Yox, əlbəttə. Bu, biz siyasətdə mən falan yerə təyin olunsaydım, deyək ki, Hannibalı məğlub eləyərdim, yaxud da falan Viyana kuşatmasında, mühasirəsində olsaydım, Viyananı ələ keçirdim. Yaxud da, məsələn, Şuşada olsaydım, qoymazdım işğal olsun. Bunlar bilirsiniz, olsaydım, edərdim yanaşması siyasətin fəlsəfəsinə uyğun deyil. Bu gəlsəydi, belə olardı. Ayaz Mütəllibov gəlmişdi və Ayaz Mütəllibov da Rusiyanın ən yaxın adamı idi. Amma ona baxmayaraq, Rusiya Xocalı soyqırımını törətdi. Ayaz Mütəllibovun bütün 20 noyabr vertolyot qəzasında bütün komandasını məhv etdi. Yəni, bunlar kifayət deyil. Yəni, Gömrük Təlibov gələndə onun personasına ayrıca bir xüsusi bir şey əlavə mi edəcəkdilər? Yəni, faktik hakimiyyətdə olanda ona bu zərbələri Rusiya vurubsa, indi niyə də vurmasın indi? O baxımdan da bu məsuliyyətli bir yanaşma deyil. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Buyurun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız millət vəkili Fazil Mustafa idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə, fərqli baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.